Dövlət başçısı İlham Əliyevin sərəncamı ilə Əmin Zaminovlu Hüseynov Ağdam şəhəri daxil olmaqla Ağdam rayonundan işğaldan azad edilmiş hissəsində prezidentin xüsusi nümayəndəsi təyin edilib. Yeni vəzifəyə təyin edilən Əmin Hüseynov kimdir? 1994-cü ildə Sumqayıtdan olan Əmin Zaminovlu Hüseynov orta təhsilini bu şəhərdə alıb. 1996-cı ildə Dövlət İqtisadiyyat Universitetini fərqlənmə diplomu ilə bitirib, 1998-ci ildə Amerika Birləşmiş Ştatlarının Florida Universitetində magistr, 2009-cu ildə isə Harvard Universitetində təhsil alıb. Əmək fəaliyyətinə 1996-cı ildə Maliyyə Nazirliyindən başlamış Əmin Hüseynov 1998-2001-ci illərdə Dünya Bankının Azərbaycan ofisində 2001-2003 illərdə Beynəlxalq Valyuta Fondunun Azərbaycan ofisində iqtisadçı kimi işləyib. 2005-ci ildən isə Mərkəzi Bankda Təqaudatlar və İnkişaf Mərkəzinin baş direktoru vəzifəsində çalışıb. Əmin Hüseynov bundan əlavə AD Universitetinin Strategiya və İnkişaf üzrə prorektor vəzifəsində çalışıb. O 2006-cı ildən Azərbaycan Bank Tədris Mərkəzində İqtisadi və Maliyyə Sistemləri 2009-cu ildən isə liderlik mövzuları üzrə təlim kursları keçirib. Prezident İlham Əliyevin 24 iyun 2016-cı il tarixli sərəncamı ilə Əmin Hüseynov Maliyyə Nazirinin müavini təyin olunub. O 29 avqust 2018-ci ildə Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın köməkçisi təyin olunub.